Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda asan üsulla soyuq su ilə uksusuz xiyar turşusunun hazırlama qaydası olacaq. Turşunu hazırlamaq üçün təzə tikanlı xiyarlar seçib almaq lazımdır. Əvvəlcə xiyarı axar su altında ən azı 2 dəfəyə bu qaydada təmiz-təmiz yumaq lazımdır. Xiyarı təmiz yumaq lazımdır ki, üzərində qum, torpaq hissəciyi qalmasın. Təmiz yuyulmuş xiyarı bir ləyənə əlavə edib, üzərinə soyuq su əlavə etmişəm. Xiyar bu suyun içərisində ən azı 2-3 saat qalmalıdır. 2-3 saat sonra suyu süzüb atıram. Xiyarın qalın uç hissəsini bu qaydada kəsirəm. Digər ucun kəsməyə ehtiyac yoxdur. Turşuya əlavə etmək üçün lazım olan ərzaqlar bunlardır. Əvvəlcədən göyərtini, tərəvəzləri təmiz-təmiz yumuşam. Turşuya çox gözəl dad verməsi üçün cəfəri, nanə, qara dənə və istiyod, 3-4 ədəd rəngli biber, şüyüt başı, dəfnə yarpağı, zövqə görə acı biber və sarımsaq götürmüşəm. Turşunu hazırlamazdan öncə bankanı əvvəlcədən təmiz-təmiz yuyub qaynar su ilə steril etmişəm. Bankaya bir dilim acı biber əlavə edirəm. Əgər turşunu acılı xoşlayırsanızsa, biberin miqdarını artıra bilərsiniz. Bankaya 3-4 diş sarımsaq, 1-2 dilim şirin biber əlavə edirəm. Şirin biber turşunun içərisində həm çox gözəl görünür, həm də turşuya gözəl dad verir. Bankanın içərisinə 3-4 yarpaq dəfnə yarpağı, 1-2 baş şüyüt başı, 2-3 yarpaq cəfəri və nanə əlavə edirəm. Bankanın içərisinə digər ərzaqları əlavə etdikdən sonra içərisinə xiyarı yığıram. Sonradan turşunun içərisində daha gözəl görünməsi üçün bankanın içərisinə 1-2 dilim qırmızı biber kəsib əlavə edirəm. Xiyarı bankanın içərisinə yığdıqdan sonra üzərinə yarım çay qaşığı qara dənə və istiyot əlavə edirəm. Bankanın içərisinə zövqə görə yenidən cəfəri, nanə, 3-4 yarpaq dəfnə yarpağı və biber əlavə etmək olar. Digər bankaya da eyni qaydada ərzaqları yığıb turşunu hazırlayıram. İki kiloluq turşu bankasına 2 dolu xörək qaşığı, 1 kiloluq bankaya isə 1 dolu xörək qaşığı duz əlavə edirəm. İki kiloluq turşu bankasına 1 çay qaşığı limon duzu, 1 kiloluğa isə yarım çay qaşığı limon duzu əlavə edirəm. Böyük 2 kiloluq bankaya stəkanın başından 1 barmaq əski üzüm sirkəsi əlavə edirəm. Digər 1 kiloluq bankaya isə yarım stəkan üzüm sirkəsi əlavə edirəm. Üzüm sirkəsi yoxdursa, alma sirkəsi ilə də əvəz edə bilərsiniz. Bankaların hər birini adi soyuq su ilə dolduruyorum.
Suyu əlavə etdikdən sonra bankaların qapağını bağlayıram. İstənilən qapaqdan istifadə edə bilərsiniz. Qapağı bağladıqdan sonra bankanı sirkələyirəm ki, duz suyun içərisində tam həll olsun. Turşuları sərin qaranlıq yerdə saxlaya bilərsiniz. 15-20 günə turşu tam yetişmiş olur. İlk 5-6 gün ərzində xiyar turşusunun suyu bullana bilər. Narahat olmağa ehtiyac yoxdur. Sonradan suyu tam durulacaqdır. Görürsünüz, get-gedə xiyarın rəngi dəyişməyə başlayır. Yetişdikdə xiyarın rəngi sapsarı olur. Mən əvvəlcədən turşu hazırlamışdım. Əvvəlcədən hazırladığım turşudan çəkib sizə göstərəcəm. Həqiqətən də çox xırçıltılı, dadlı, ləzzətli bir turşu olur. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, videolarımızı izləyərkən bəyənməyi unutmayın. Hazırlayacaq olanlara nuş olsun.